Salam Çinarə, hər vaxtınız xeyir olsun. Bəli, ABŞ prezidenti Donald Trump'ın qərarı ilə artıq Çin mallarına gömrük rüsumu 10% endirilib və təbii ki, bu da beynəlxalq iqtisadiyyatda dinamikaya müəyyən qədər təsir göstərir və eyni zamanda Azərbaycanın da Çindən kifayət qədər müxtəlif sferalara aid olan mal ixal etdiyini nəzərə alsaq, Azərbaycanla da əlaqəlidir bu məsələ. Hansı formada qlobal ticarətə təsir göstərəcək? Daha təfərrüatlı informasiyaları əldə etmək üçün elə üst tutum iqtisadçı qonağıma Elçin Rəşidova xoş gördük Elçin bəy. Təfərrüatları Azərbaycan iqtisadiyyatına, eləcə də digər qlobal ticarətə hansı formada təsir göstərəcək bu qərar sizdən eşidək? Dediyiniz kimi, yəni Trump Çindən olan ixala ABŞ-ın qoyduğu rüsumu 57%-dan 47%-ə salıb, 10% aşağı salıbdır. Bu təbii ki, Çin iqtisadiyyatını nisbətən daha çox ABŞ-a yönəldəcəkdir. Bu hələlik bu bir dəyişiklik nisbətən kiçikdir. Gələcəkdə belə dəyişikliklərin çox olacağı və əks istiqamətə gedəcəyi, bundan əsas olaraq təsir də böyük ola bilər və əks istiqamətdə ola bilər. Hələlik bu təsirin onun özünü deyim ki, bu deməkdir ki, Çin malları daha çox ABŞ-a fokuslanacaqdır. Yəni daha çox faiz aşağı salarsa lap çox fokuslanacaqdır. Və belə bir fonda Azərbaycan kimi iqtisadiyyatların Çindən mal ixal etməsi biraz çətinləşəcəkdir. Növbədə biraz arxaya salacaqlar və s. Amma bu qısa müddətli effektdir. Uzun müddətli effekt o demək ki, Çin iqtisadiyyatı güclənəcəkdir və daha böyük miqyasda mal istehsal etməsinə görə mayə dəyəri biraz da düşəcəkdir və Azərbaycan və Azərbaycan kimi digər ölkələrin də belə bir böyük miqyasda daha ucuz maldan, amma bu uzun müddətli perspektivdə baş verəcəkdir. Qısa müddətli perspektiv o deməkdir ki, yəni bizim üçün nisbətən çətinləşəcəkdir. Ticarətlə məşğul olan şəxslər bu vəziyyətdən yəni daha təfərrüatlı faydalana biləcəklər mi ümumiyyətlə? Hə, belədir ki, onlar yəni işlərini planlaşdırmalıdırlar, xüsusən də o şirkətlər ki, ABŞ-da işləyirlər əvvəldən, indi onlar fokuslarını, çünki ABŞ iqtisadiyyatı çox böyükdür və o çox böyük ixal edir Çindən və Çin də həmin şirkətlər ABŞ-a fokuslananda onlar biraz arxa planda qalacaqlar, yaddan çıxacaqlar, yəni işlərini biraz ehtiyatlı tutmalıdırlar, alternativ mənbələrdən özlərinin ixal planlarını hazırlamalıdırlar. Təşəkkür edirəm. Çox sağ olun təfərrüatlı informasiyaları tamaşaçılarımız və bizlə paylaşdığınız üçün. Bir daha deyim ki, Donald Trump'ın qərarı ilə Çinə gömrük rüsumu 10%, yəni Çin mallarına gömrük rüsumu 10% endirilib və təbii ki, bu qərarda qlobal ticarətə təsir göstərəcək. Nəzərə alsaq ki, Donald Trump yeni prezident seçiləndə yəni həmin dövrdə qızılın qiyməti durmadan artırdı. Yəni baş verənlər, siyasətdə baş verən bütün hadisələr elə birbaşa təsir göstərir iqtisadiyyata və elə bundan da qlobal ticarətlə məşğul olanlar, müxtəlif ticarətlə məşğul olan digər sahibkarlar bu vəziyyətdən təsirlənə bilirlər, qiymətlərin azalması və yaxud da artması baxımından. Elə məsələ ilə bağlı çatdıra biləcəyimiz informasiyalar bu qədər idi. Söz yenidən sizdədir. Təşəkkürümü bildirirəm Rəqsanə məlumatları bizimlə bölüşdüyün üçün. İndi isə digər müstəvidə bir bağlantıda yaradacağıq.